Red Nations Community-nin təşkilatçılığı ilə Boşluq adlı fotosərgi keçirilib. Fotoların müəllifi isə Vəli Məmmədovdur. Əvvəla gəldiyiniz üçün hər kəsə minnətdarım, təşəkkür edirəm. Mənim adım Hikmət Süleymanlı, Renica Community-nin menedjeriyəm. Biz bugün burada Mehdinin ideyası, Vəlinin də fotoqraflığı ilə sərgiyə toplaşmışıq. Foto sərgimiz oldu. Bizim bundan əlavə də həmçinin rəsim sərgimiz olmuşdu və bizim YouTube kanalımızda rock, şeir, rap və digər müasir musiqi ilə bağlı layihələrimiz paylaşılır. Sərginin əsas məqsədi ondadır ki, hal-hazırda Azərbaycanın yəni keçid dövründə olmasına görə bir çox insanların içində, yəni xüsusən də gənclərin içində qeyri-müəyyənlik hissi var, boşluq hissi var. Və bu ümumiyyətcə olaraq bütün bu 25 il ərzində, yəni arxitekturada belə özünün təzahürünü tapıb. Və biz bunu nümayiş elətdirmək üçün bu sərgini keçiririk ki, yəni bu keçid dövründəki olan qeyri-müəyyənlik hissi insanlara çatdıra bilək. Sərginin əsas məqsədi insanların bu hissi başa düşməyi məyə vadar eləməkdir. Sərgidə postindustrial cəmiyyətə keçid dövrünü yaşayan azərbaycanlıların ruhundan, keçid dövründəki qeyri-müəyyənliyin yaratdığı boşluq, tənhalıq və biganəlik hisslərinin arxitekturada və küçələrdə təzahürünü əks etdirən fotolar nümayiş olunub. Bu şəkillərdə biz Azərbaycanın sırf memarlıqda olan keçid dövrünü göstərməkdir. Yəni, Sovetdən çıxıb o tipik zastroykadan çıxıb belə yeni binalar, modern binalar tikməklə nəyə gətirib çıxardır, insanların yaşamına necə təsir eləyir, onu göstərmək istədiyimiz odur. Türkan Bəşir, Amerikanın səsi üçün.